Xanımların və bəylərin ən çox əziyyət çəkdiyi xəstəliklərdən biri sidik yollarında yanma, tez-tez sidiyə çıxma, bulanıq, qanlı və qoxulu sidik, qızdırma, titrəmə, qarnın aşağı hissəsində ağrıların verdiyi bu xəstəlikdir. Bu xəstəlik hər birimizə tanış olan sistitdir. Xəstəliyin nədən yaranması və hansı əlamətlərin olması ilə bağlı bir çox mülahizələr var. Bugün sizə sistitin nədən yaranmasını və qarşısını necə almaq olar o haqda məlumat verəcəm. Sidik yolları infeksiyalarının başqa növləri də var, lakin sistit ən çox yayılmışdır. Olduqca geniş yayılan və qadınların yarısı həyatlarında azı bir dəfə bu xəstəliyə tutulur. İnfeksiya xüsusilə cinsi aktiv və ya postmenopozal qadınlara təsir edir. Bunda genetika, hormonlar, anatomiya kimi bütün faktorlar rol oynayır. Qadınlar və qızlar risk altındadır, çünki onlarda uretra kişilərdə olduğundan xeyli qısadır. Bu bakteriyaların sidik kisəsinə daha tez çatmasına səbəb olur. Kişilər xüsusilə irəli yaşlarda infeksiyaya yoluxa bilərlər. Ümumiyyətlə, bu xəstəlikdə diaqnozun qoyulması üçün tipik üsullar sidik və orta sidik yollarının testidir. Lakin bu testlər yetərincə həssas olmadığı üçün kifayət qədər etibarlı deyirlər. Əgər sizdə də saydığım xəstəliklərdən, yəni bu əlamətlərdən tez-tez sidiyə çıxma, ağır və qəfil, sidik ifrazı zamanı yanma və ağrı, qəfil və ya tez-tez sidiyə çıxmaq istəyi, bulanıq, qanlı və ya qoxulu sidik, qızdırma, titrəmə, qarnın aşağı hissəsindəki ağrı kimi əlamətlər varsa, deməli siz də sistit xəstəliyinə tutulmuşsunuz. Əgər bu hallar az-az baş verirsə, deməli başlanğıc vəziyyətindədir. Sizə sistitlə bağlı möhtəşəm bir resept təqdim edəcəm. Bu məhsulu istifadə edən şəxsdə sistit problemi heç vaxt yarana bilməz. Çünki 3500 metr hündürlükdən dərilən bu bitki vasitəsilə hazırlanan məhsulun 5000 illik yaşı var. Əgər sən də sistit probleminə əziyyət çəkirsən və yaxud qarşısını almaq istəyirsənsə, aşağıda göstərdiyim əlaqə vasitələrinə mənimlə əlaqə saxlayıb, problemin haqqında məlumat verib bu möhtəşəm resepti əldə edə bilərsən.